Sonra ağaca bize verip 31 santimetre. Ayna verip 60 derece. Sonra verip 60 derece. Sonra bize nedir? AB'nin Rusya üzerindeki proyeksiyasını tapın. AB'nin üzerindeki bir şey gerekir. Mesela ayna 60. Gəlin baxaq. Bizə deyir ki, AB'nin düz xət üzərindəki proyeksiyasını tapın. Bu AB'nin düz xət üzərindəki proyeksiyasını istəyir. İndi əvvəl yerə görə bizdən nə istəyir? Bura 60 verilib əvvəlcədən məsələnin şərtində, burada da 60 verilib. Əgər bura 60-60'dırsa, bu balaca hissəyə nə qalacaq? 120 dərəcə. 120, bax 60-60, 120'dirsə, bura olacaq necə? Açıq bucaqdır, 60 dərəcə olacaq. Elədir şu an. İndi bu A ilə B bir-birinə paraleldir. Əgər bura 60'dırsa, bura 60'dırsa, burada necə bucaqlar yaranır burada? Baxın, bəli. Bu 60 ilə, bura necə bucaqlardır? Daxili çarpaz bucaqlardır. Daxili çarpaz bucaqların cəmi nə qədərdir? 60'dır. Fikir verirsiniz. İndi bircə buna baxın. Bura 60'dırsa, bura neçə olacaq? Daxili bir tərəfli bucaqlar. Baxın, iki düz xəttin üçüncü ilə kəsişməsi. Bura 60'dırsa, bura neçə olacaq? 120 dərəcə. Daxili bir tərəfli bucaqlar. Bəli, burada olacaq 60. İndi siz bir dənə balaca üç bucağa baxın. Bu üç bucağa. Bu necə üç bucaqdır uşaqlar? Bunlar bərabər tərəfli üç bucaqlardır. Bərabər tərəfli üç bucağın bütün tərəfləri bir-birinə bərabərdir. Bura 31'dirsə, burada 31 olacaq, burada 31 olacaq. Bu balaca hissədə 31 olacaq. Bizə deyir AB'nin düz xət üzərindəki proyeksiyasını tapın. Bura fikir verin. Belə bir hündürlük elde Bura deyəcək bir K. AB'nin düz xət üzərindəki proyeksiyasını deyirsə, bizdən BK-nı istəyir. BK-nı istəyir. Baxın, balaca düz bucaqlı üç bucaqda. Bura 60'dırsa, bura 30 olacaq. 30 olacaq. 30 dərəcəli, bəli, 30 dərəcəli bucaq qarşısında düz bucaqlı üç bucağın bir xassəsi var. 30 dərəcəli bucaq qarşısındakı katet hipotenuzun yarısıdır. 30 dərəcəli bucaq qarşısındakı katet bu BK-dır. BK AB'nin yarısına bərabərdir. BK bərabərdir AB'nin yarısı. AB bizə neçə verilib? AB bizə verilib 31. 31'in də yarısı bizə nə verəcək? 15,5 verəcək. 15,5.